Paşinyanın sərgüzəşləri təkcə ölkə xaricində deyil, elə Ermənistanda da davam edir. Rusiya prezidenti Vladimir Putin Paşinyanın onun vassalı olduğunu növbəti dəfə İrəvanda əyani şəkildə nümayiş etdirib. Belə ki, Rusiya lideri Ermənistanda təyyarədən enən kimi Paşinyanla görüşür və onu öz xidməti avtomobilinə oturmağa məcbur edir. Üstəlik Paşinyanın xidməti avtomobilindən Ermənistanın bayrağının götürüldüyü görünür. Bəlkə də bu göstərişi elə Putinin özü verib. Xatırladaq ki, buna bənzər hadisə Soçidə Azərbaycan, Ermənistan və Rusiya liderlərinin üçtərəfli görüşü zamanı da baş vermişdi. Belə ki, Nikol Paşinyan yağışdan qorunmaq üçün məhz Putinin çətirinin altına sığınmışdı. Əslində, görüntülərdən məlum olur ki, Putin Paşinyanla dolayısıyla Ermənistanla bağlı mesajını verir. Paşinyanı İrəvanda məhz öz avtomobilində, öz yanında əyləşdirməsi Moskvadakı çətir mesajının da yekun nöqtəsidir. Yəni ki, Paşinyan kimin adamı olmasından asılı olmayaraq Ermənistan təkcə Moskvada deyil, elə İrəvanda da Rusiyanın himayəsi altındadır.